Salam əziz dostlar, hər birinizi xoş gördük. Bugünkü gündən etibarən Topschool kanalımızda statistika dərslərinə start veririk. Statistika nə deməkdir? Statistik biliklərin digər fənlərdə, digər elmlərdə, xüsusən data science-da və ekonometrikada hansı rolu vardır, onun haqqında danışacağıq. Dərsə keçməmişdən əvvəl hər birinizi kanalımıza abunə olmağa və yeni gələn videolar üçün zınqırıl düyməsini basmağa dəvət edirik. Əziz dostlar, statistikadan ilk mövzumuz, ümumiyyətlə ilk istiqamətimiz deskriptiv statistikadır. Deskriptiv statistika nə deməkdir? Bu, müşahidə statistikası deməkdir. Biz ilk dərslərdə bunun haqqında danışacağıq. Ümumiyyətlə, statistika mövzusuna başlamamışdan əvvəl, yəni ona bir giriş etmək məqsədi uyğun sayıram. Statistika haqqında çox məşhur bir deyim var. Bunun Mark Twain'in İngiltərənin baş naziri Disraeli göndərdiyi bir məktubda, bir yoxsa danışığında mı, belə bir ifadəyə rast gəlinir. Bu ifadə belədir. Mark Twain demişdir ki, dünyada 3 növ yalan vardır. Bir vardır yalan, bir var ağ yalan, bir də var statistika. Yəni o statistikanı daha böyük bir yalan sayırdı. Niyə? Bir dəfə Mark Twain bir qəzetlərin birində mi, yoxsa bir statistik məlumatı oxuyur haradasa. Orada ona deyilir ki, orada bu məlumat deyilir ki, Mississippi çayı hər il müəyyən bir məsafə qədər, hər hansı bir santimetr, metr qədər öz mənsəbində olan, o mənsəbində döküldüyü yerdən torpağı eroziya uğradaraq kontinentin daxilinə doğru irəliyə gedir. Yəni, bu məlumatı oxuyan Mark Twain istehzalı şəkildə demişdir ki, onda belə çıxır ki, 10 min il bundan əvvəl Mississippi çayı Antarktidaya tökülürdü. Yəni Antarktidaya mənsəbi Antarktidaya yerləşirdi. Yəni onu belə statistikaya gülmüşdür və statistikanı ən böyük yalan, ən böyük yalan adlandırmışdır. Belə ki, yəni ola bilər ki, yəni Mark Twain deyildiyində müəyyən bir haqq vardır və ya yoxdur, onu biz deyə bilmərik. Amma qısa müddətli, orta müddətli və uzun müddətli vədələr üçün statistika, statistik məlumatlar vardır və statistik hesablamalar vardır. Ola bilər ki, statistik məlumatlar qısa müddətdə əldə olunan məlumatlar uzun müddətli dövr üçün, yəni aktual olmaya bilər. Ümumiyyətlə, statistika nə deməkdir? Statistika sözü latınca status sözündən əmələ gəlmişdir. Hərfi tərcüməsi hadisələrin vəziyyəti deməkdir. Bu sözün kökündə stato, yəni dövlət, statistika, dövlət işlərinin bilicisi və yəni statista, dövlət işlərinin bilicisi və statistika, dövlət haqqında müəyyən biliklərin, məlumatların cəmi bir məcmusu sözləri yaranmışdır. Bu terminə ilk dəfə Alman alimi hüquq professoru Gottfried Achenwald istifadə etmişdir. Statistika ümumilikdə hansı bir mərhələlərdən keçir? İlk əvvəl onu deyək ki, statistikada müəyyən bir deməli təklif olunmuş. Daha doğrusu təklif dedilmək, bu da presented or summarized data. Yəni, müəyyən bir məlumatlar çoxluğu olur və bu məlumatlar çoxluğu üzərində müəyyən əməliyyatlar aparılır. Və ki, burada dərsin əvvəlində biz dediyimiz kimi deskriptiv statistika var, bir də var inferential statistics var. Deskriptiv statistika əldə olunmuş bu xam məlumatın, xam datanın müəyyən bir mərhələlərdən toplanmasından sonra müəyyən bir emal prosesindən keçirir və müəyyən bir biliklər oradan əldə olunur. Və bu metodologiyalar, bu metodoloji vasitələrlə əldə olunmuş məlumatın, yəni müşahidələr əsasında əldə olunmuş məlumatın son nəticəyə gətirilməsi üçün müəyyən bir əməliyyatlar onun əsasında bir əməliyyatlar yerinə yetirilir. Ümumilikdə məlumatlar özü, yəni təsadüfi kəmiyyətlərdir. Deyək ki, məsələn, hər hansı bir, deyəlim ki, mən kimsə çıxır yola, bir belə deyək də, bir müxbir olsun, bir nə bilim, sorğu aparan şəxs olsun. Deyək ki, Bakı şəhərində əhalinin orta əmək haqqını öyrənmək istəyir və o təqribən 1000 nəfərlə 1000 nəfəri yolda saxlayır, yəni random olaraq, təsadüfi olaraq bir-bir olaraq saxlayır və o bir-bir olan şəxslərdən onların orta aylıq əmək haqqını soruşur. Daha sonra aylıq əmək haqqını soruşur. Sonra bu 1000 dənə məlumatları üst-üstə toplayır, müəyyən bir bunun məlumatlara müəyyən bir emal prosesindən keçirir və bir orta bir kəmiyyəti əldə etməyə çalışır. Bu orta kəmiyyəti necə əldə etməyə çalışır? Sadəcə yəni təsadüfi dəyişəndən əldə etdiyi
yəni sampling, belə deyək də, nəticələr əsasında bunu yerinə yetirir. Ümumiyyətlə, data sözünün, yəni məlumat sözünün mənası nə deməkdir? Bir data özü obyektlərdən yəni ibarətdir, yəni obyektlərdən ibarətdir. Bu obyektlər hansı ki, həmin obyektlərin dəyişənləri vardır. Məsələn, deyək ki, parking lot, belə deyək də, bu park, deyək ki, maşın parkında maşınlar var. Məsələn, 9 maşın var. Bu 9 maşın nədir? Bunlar hamısı obyektlərdir. Müəyyən bir obyektlərdir. Amma bu maşının müəyyən bir atributları var. Məsələn, bunun çəkisi var, onun eni var, uzunluğu var, hansı şirkət və ya ölkə tərəfindən istehsal olunması var, tipi var, hansı tipdədir, rəngi var, istehsal ili var, ola bilər ki, təkərinin istehsalçısı var və s. Yəni, müxtəlif burada hansı ki, komponentlər var, hansı ki, kateqoriyalar. Bu kateqoriyalar adlanır variable, dəyişənlər adlanır. Yəni, çünki niyə biz buna dəyişən deyirik? Məsələn, çəki dəyişəndir. Müxtəlif maşınlara görə müxtəlif çəki segmentləri var. Məsələn, elə maşın ola bilər ki, ağır çəkili olsun, elə maşın ola bilər ki, orta çəkili, yüngül çəkili. Bu çəkilər burada müəyyən bir kəmiyyətlər olaraq dəyişir. Həmçində, məsələn, deyir ki, eyni uzunluğu 1 cm-dəndir və hər bir maşının, bütün maşınların eyni və uzunluğu eyni olmur. Həmçində, bunun istehsalçıları da eyni olmur və s. Dəyişənlərin tipləri var. Yəni, dəyişənlərin bir neçə, iki tipi var ümumiyyətdə. Var kateqorik dəyişənlər var. Kateqorik dəyişənlər nə deməkdir? Bu, kateqorik qiymətlər alır. Daha doğrusu, belə deyək, müəyyən bir kateqoriyalar daxil olan qiymətlər alır. Məsələn, deyək ki, maşının istehsalçıları Ford, Volvo, Toyota, Mitsubishi və başqa maşınlar olsun. Bunlar nədir? Kateqorik qiymət. Burada bir qiymət yəni, belə ki, burada bir qiymət deyil, burada sadəcə bir söz var. Ford, yəni bu bir kateqoriyadır, yəni Ford kateqoriyası. Volvo, Volvo bir kateqoriyadır, məsələn, Volvo kateqoriyasına aid olan maşınlar və s. Buna kateqorik variable, kateqorik dəyişənlər adlanır. Bir də var numerik dəyişən, numerical variables. Bunlar nədir? Yəni, burada ədədi qiymətlər alan, ədədi qiymətlər alan dəyişənlərə numerik dəyişənlər deyil. Məsələn, maşının çəkisi. Məsələn, əlası bir maşın ola, 1,8 ton çəkisi ola bilər və s. Numerik, yəni daha doğrusu ədədi dəyişənlərin özündə tipləri vardır. Ədədi dəyişən tipləri hansılardır? Ədədi dəyişən tipləri diskret tipdə olan ədədi dəyişən tipləri var. Bunlar hansılardır? Deyək ki, məsələn, elə bir qiymətlərdir ki, bu qiymətlər müəyyən bir nöqtədə yəni birləşir. Bu, bir natural ədədlər çoxluğuna daxil olan qiymətlər alır. Məsələn, deyək ki, ölkə əhalisinin içərisində, ailələrin içərisində uşaqların sayı, yəni hər bir ailədə neçə uşaq var? Ailə var 0 uşaq var, ailə var 1 uşaq var, ailə var 5 uşaq var və s. Yəni, heç vaxt görə bilməz ki, bir tam ədədli uşaq olsun. Məsələn, bir ailədə 3,2 uşaq var və 4,5 uşaq var. Bu, diskret variable-ə xas olan bir xüsusiyyət deyil. Buna görə diskret variable-ların bir qiyməti. Məsələn, deyək ki, maşındakı silindirlərin sayı. Məsələn, elə maşın var 4 silindirlidir, elə maşın var 8 silindirli ola bilər, 6 silindirli ola bilər və s. Və ki, məsələn, elə ola bilər, məsələn, motosiklet ola bilər 1 silindirli. Sizə görə məhzsiz ki, 3,2 silindirli maşın olsun və ya 5,5 silindirli maşın olsun və s. Bir də var, continuous, yəni kəsilməz dəyişənlər. Bu artıq ölçüm üçündür. Məsələn, deyək ki, əhali içərisində boy, məsələn, əhalinin boyu 30 cm-dən deyək ki, məsələn, 2 metr yarım qədər istənilən qədər qiymət alır. Deyək ki, məsələn, mənim boyum 1,76, 1 metr 76 cm-dir. Tam olaraq 1 metr 76 cm-dir mi? Xeyr, 1 metr 76 cm-dən içə millimetr, içə mikromillimetr ola bilər. Bu nədir? Yəni, 30 cm-dən 2 metr 250 cm arasında istənilən qədər, yəni ən sayda qiymətlər ala bilər boylar. Buna deyirlər continuous, yəni kəsilməz dəyişənlər. Məsələn, deyək ki, buradakı halımızda tire pressure, nədir? Təkərin təzyiqi. Yəni, təzyiq orada müxtəlif qiymətlər ala bilər və bu qiymətlər, yəni kəsilməz qiymətlərdir. Davam edirik, əziz dostlar. Deməli, variables, belə təsadüfi dəyişənlərlə assosiasiya olunan ölçü vahidləri haqqında danışırıq. Bunlar hansı vahidlərdir? Birinci, nominal vahidlərdir. Bunlar hansılardır? Məsələn, deyək ki, Ford, General Motors, Volvo və s. Bu kimi
qiymətlər üçün verdiyimiz deyək ki, məsələn, nominal qiymətləri. Məsələn, Ford'u 1 kimi qiymətləndir, General Motors 2 kimi, Volvo 3 və s. bu formada gedirik. Və həmçinin də elə qiymətləndirmə var ki, buna deyilir ordinal qiymətləndirmə. Məsələn, bunlar bir deyək ki, məsələn, maşın segmentinə, məsələn, maşının rangına aiddir. Məsələn, maşın hansı klas maşınlara aiddir? Deyək ki, məsələn, ola bilər aşağı segment maşın olsun, orta segment, yuxarı segment maşın olsun. Bunlar müəyyən bir ardıcılıqla, sıralanma ilə gedir. Buna biz ordinal kateqoriya deyirik. Kateqoriyalara uyğun olaraq davam edirik yenidən və hansı ki növbəti kateqoriyaya keçir. Bu interval qiymətləndirmədir. Interval qiymətləndirmə, yəni müəyyən bir belə deyək, müəyyən bir kateqoriya, müəyyən bir başlanğıc və bitmə nöqtəsi, müəyyən bir parça daxilində bir qiymətləndirmə metodudur burada. Məsələn, deyək ki, hansı illərdə maşınlar hansı illərdə istehsal olunur? Məsələn, biz burada interval qiymətləndirmə biz İslam kalendarına görə mi, ümumiyyətlə Qriqoryan kalendarından görə mi, yoxsa yəni belə deyək də Yahudi kalendarına mı görə hesablayırıq? Bunu da edə bilər. Bu interval qiymətləndirmədir. Məsələn, hansı ildən başlayaraq maşınların istehsalı var? Məsələn, bizim əlimizdə 100 dənə maşın var. Müxtəlif illərdə istehsal olunur. Ən kiçik, ən aşağı ildə istehsal olunan, ən yuxarıda istehsal olunan il arasında bu qiymətlər dəyişir. Bu interval qiymətləndirmədir. Həmçində ratio, yəni bu bir müəyyən bir hissə, müəyyən bir deyək ki, məsələn, bir belə deyək, əmsal bir hissədən söhbət gedir. Maşınların içində deyək ki, maşınlar üçün bunu götürmüşüksə külək deməli şüşəsi olur. Yəni külək pəncərəsi, yəni balaca fortuçkası olur. O fortuçkanın yəni qalınlığı məsələn hansı ratio-dadır? Buna ratio deyirlər. Deməli biz hal-hazırda danışdığımız hissə population and samples. Yəni population nə deməkdir, sample nə deməkdir? Population ingilis sözündən götürülüb əhali deməkdir. Yəni tam olaraq bu əhalidirmi? Xeyr, bu population ümumiyyətlə məcmudan danışılır. Hər hansı bir data haqqında biz danışarkən müəyyən bir məcmu göstərici haqqında danışırıq burada. Məcmu nə deməkdir? Bizim dəyərləndirmək istədiyimiz bir məlumatlar toplusudur. Məsələn, deyək ki, Azərbaycan əhalisinin orta boyu. Biz Azərbaycan əhalisinin orta boyunu dəyərləndirmək istəyirsə, Azərbaycan əhalisi özü 10 milyondur. Biz hər birini bir-bir ölçə bilmirik. O özü bizim üçün bir population-dır. Amma biz population-ı götürüb onu dəyərləndirmək istəsək, onun içində müəyyən bir müşahidələr əldə edib, o müşahidələri dəyərləndirəcəyik. Population mütləq deyil ki, yəni bir əhalidən ibarət olsun. Population ola bilər deyək ki, məsələn, sabahki temperatur və ya ki, məsələn, ölkə üzrə satılan bütün əmtəə və xidmətlər, yəni ola bilər ümumi daxili məhsul, yəni, dünya ölkələri üzrə ümumi daxili məhsul, illər üzrə ola bilər. Population müxtəlif qiymətlər ala bilər. Əslində qalanda, statistikada bir ehtimal var, bir də belə deyək ki, event var, yəni probability var, bir event var. Ehtimal var və hadisə var. Ehtimal population-dır həmişə. Event isə, bu isə sample-dur. Sample nə deməkdir? Bizim population məcmu yoxdurmu? Bu məcmudan əldə etdiyimiz nəticələrdir. Deyəm ki, məsələn, sabahki temperatur haqqında biz bilikli bir proqnoz vermək istəyirik. Sabahki temperaturun haqqında proqnoz vermək üçün deyək ki, bizim əlimizdə data var. Sabahki, yəni deyək ki, məsələn, bu gün ayın 24-ü, sabahın 25-idirsə, 100 il ərzində hər il yanvar ayının 25-indəki temperaturları götürürük, ortalama temperaturları götürürük. Hamısını cəmləyib, onun ortalamasını tapıb və sabahki haqqında məlumat verir. Bizdə 1000 ildə, 10 min ildə müşahidə olsa, onlar hamısı yenə sample almalıdır. Çünki sabahki gün, sabahki o proqnoz verəcəyimiz o nəticə yoxdurmu? O nəticə bizim üçün həmişə population-dır. Yəni, bilmədiyimiz kəmiyyətdir. Gəlin, biraz buna daha diqqətlə baxaq. Deyək ki, population, yəni burada onun mənası verib, set of all measurements interest to the researcher. Yəni, müşahidəçini maraqlandıran bütün ölçülərin cəmi deməkdir. Amma, məsələn, deyək ki, set of all cars registered in Ontario. Yəni, Ontario ştatında bütün belə deyək də registrasiya keçmiş bütün maşınlar.
Sample ne deməkdir? Select the subset of a population. Yəni məcmudan seçilmiş müəyyən bir sub hissədir. Yəni bu müəyyən bir, yəni seçmədir. Yəni buna seçmə deyirik. Sample seçmə deyirik. Məsələn deyək ki, all Ontario registered car on a lot. Yəni belə deyək də Ontario'da registrasiya keçmiş, yəni maşınlar, deyək ki, boş maşınlar. Yəni bütün maşınlar yox. Deməli Ontario'da registrasiya keçmiş boş maşınlar. Yəni burada population bu formada, yəni şəkil formasında belə bir göstərilir, ümumi bir məcmudur və ondan götürülən his, yəni observationlardır, yəni su müşahidədir. Bunlar da sample, yəni seçmə adlanır. Belə əziz dostlar, bir dərsimizin sonuna gəldik. Kanalımıza abunə olun. Yeni gələn videolar əldə etmək üçün zəngul düyməsinə basın. Həmçində kanalımızda yeni videolar var və o videoları bəyənin, paylaşın. Bu bizə motivasiya verəcək, yeni videoların gəlməsinə bizə böyük motivasiya vermiş olacaq. Hər birinizə təşəkkür edirik. Sağ olun.